Satılıbdı, yerləri boş qalıb. İnşallah ki, onlar da hər biri gələcəkdir yerlərinə. Bax burada paltar üçün səbətlərimiz də var. Deməli, bu böyük ölçüdə 12 manatdır. 17-18 manat satılan modeldir. 12 manata qoymuşuq sizlər üçün. Bir də dəyərli müştərilərimiz, o keçən dəfə pulsuz məhsul qoydum. Müştərilər elə bildi qurtarıb. Yəni gəlib göstərə bilərsiniz. Camaat 1.50-yə paylaşır. Əppək kimi də satır. Pulsuz qoymuşam, düzdür. Çox müştəri apardı. Çox müştəri apardı bunu. Nə qalıbsa budur. Burada da xeyli say var. Baxın dəyərli ərişdə kəsənlər də bunlar pulsuz şəkildə, yəni içində sağlamları da çoxdur. Bir dəqiqə. İndi bunlar üstbəüst qalıb belə əyilibdi. Bir dəqiqə. Yoxsa yaxşıların seçiblər, qalan bunlardır. Yəni çox də pulsuzdur. Gəlib dükana alış-veriş, bax görürsüz içində salamatları var, görürsüz. Salamat deyəndə onsuz da o düzələn şeylərdir onun içindəki. Pulsuz yəni. Kimə ehtiyac varsa qarşıdan da qış gəlir də. Yəni nətərdir, ərişdəyə falan çox idealdır. 1.50-yə 2 manata satır camaat. 1 manat deyirəm, pulsuz şəkildə gəlin götürün. Yəni mal almağınız vacib deyil, dəyərli müştərilər.